Rusiyada ölkə ordusu haqqında saxta məlumatlar yayanların və dövlətin təhlükəsizliyinə qarşı yönəlmiş fəaliyyətə ictimai çağırışlar edənlərin əmlakı müsadirə ediləcək. Dövlət Duması plenar iclasda bu haqda qanun layihəsini təsdiqləyib. Sənəd 3-cü oxunuşda qəbul edilib. Qanun layihəsi yanvarın 22-sində Dövlət Dumasının sədri Vyacheslav Volozinin başçılıq etdiyi bir qrup deputat tərəfindən təqdim edilmişdi. Dvartsi Birleşmiş Ştatlar Amerika davno bu уже там тех, кто критикует.